Şəfalı Həyat Coffee and Healthy Food'un baş sponsorluğu, Huggies uşaq bezlərinin xüsusi sponsorluğu, Kotex qadın bezlərinin sponsorluğu ilə başladı. Mənim əzizlərim xoş gördük. Bütün xanımları, bax elə buradan, Şəfalı Həyat ailəsi olaraq, Şəfalı Həyatdan hər birinizi təbrik edirəm. Çünki bugün özəl gündür. Məhz Qadınlar günüdür. Ümumdünya Beynəlxalq və Qadınlar günü münasibətilə bütün hal-hazırda Şəfalı Həyatı izləyən, mənə hər zaman dəstək olan, məni tanıyan, sevən, Şəfalı Həyatı 8 ildir dəstək olan bütün əziz xanımlarımı təbrik edirəm. Yaxşı ki, varsınız. Biz xanımlar hər zaman bir-birimizə dəstək olmalıyıq. Çünki biz bir-birimizə dəstək olsaq, o zaman dünya gözəl olacaq. Hər birinizə buradan hər zaman gözəl günlər, şad günlər, sevgi, sevinç dolu bir həyat arzu edirəm. Bayramınız mübarək olsun. Bugün 8 Mart bayramı münasibətilə verilişimiz tam fərqli olacaq. Amma məhz qadınlara həsr olunacaq. Çünki qadınlar bizim gələcəyimizdir. Qadın sağlamlığı cəmiyyətin sağlamlığıdır. Qadın sağlam olsa, onun evladı da sağlam olacaq. Elə istəyirəm özəl qonaqlarımızı dəvət edin. Bugün studiyamızın qonağı Azərbaycanın əməkdar artisti, bizim sevilimiz Şöylə xanım Səfərəliyeva bugün studiyamızın qonağıdır. Buyurun Şöylə xanım. Xoş gördük, təbrik edirəm. Sizin bayramınız da mübarək olsun. Bu nə gözəllik, maşallah. Çox sağ olun, siz də hər zamanki kimi şıksınız. Biz izləyən bütün tamaşaçıları salamlayıram və təbii ki, Beynəlxalq Qadınlar Günündə bütün qadınları təbrik edirik bayram münasibəti ilə. Çox sağ olun Şöylə xanım, təşəkkür edirəm ki, gəlmişsiniz. Buyurun, əyləşin. Digər qonaqlarımızı da təqdim edim. Sonra isə gedəcəyik əsas hissəyə. İndi isə hər zaman xanıma kim lazımdır? Düşünürəm ki, ən vacib olan həkim elə mama ginekologdur. Almaniyada ixtisaslaşmış və işinin peşəkarı bugün studiyamızın qonağı Pərvin xanım Mikailzadədir. Pərvin xanım, xoş gördük. Xoş gördük, xoş gördük. Nə gözəl, nə gözəl. Ay maşallah. Artıq Pərvin xanıma baxanda insan doğrudan da şəfalanır. Çünki həkim birinci növbədə siması insana şəfa verməlidir. Necə ki, Pərvin xanım, ondan sonra artıq onun peşəkarlığına şübhə yoxdur. Çox sağ olun. Mən də sizi də, bütün qadınlarımızı bu gözəl gündə təbrik eləyirəm. Siz hər zaman şəfa verirsiniz, şəfalı həyatı verirsiniz. Biz də çalışırıq şəfa verək. Çox sağ olun, təşəkkür edirəm, var olasınız. Buyurun, əyləşin. Çox sağ olun. Və növbəti qonaqlarımı təqdim etmək istəyirəm. Bugün studiyamızın qonağı Kimberly-Clark şirkətinin rəsmi nümayəndələri Rafiq Ləzgiyev və Maksim Turxanovdur. Maksim bəy isə görək hardan bizə qonaq gəlib. Buyurun, oy! Görürsünüz, mən düz dedim. Bəylərin nəvazisi. Çox sağ olun Rafiq bəy, təşəkkür edirəm. Ay, çox sağ olun. Bax, bu gözəllik. Söhbət o çiçəklərdən getmir, söhbət o diqqətdən, o nəvazişdən gedir. Təşəkkür edirəm Rafiq bəy, təşəkkür edirəm Maksim bəy. Var olasınız. Təbrik edirəm. Ay, çox sağ olun, təşəkkür edirəm. Biz də Kimberly-Clark ailəsi olaraq bütün qadınları 8 Mart Ümumdünya Qadınlar Günü münasibətilə təbrik edirik. Onlara sağlam, uzun ömür arzu edirik. Çünki qadınlar sağlam olmasa bizim gələcəyimiz də sağlam olmaz. Çox sağ olun, nə gözəl sözlər. Buyurun, əyləşin. Rafiq bəy əyləşin, Maksim bəy əyləşin. Görürsünüzmü, əziz xanımlar? Bax, bu 8 Martda hər bir insan nə istəyir? Diqqət istəyir. Elə hər zaman gəlin, biz xanımlar, elə biz nə arzu edək bir-birimizə? Hər zaman diqqətli olaq. Hər zaman ətrafımız gözəl insanlarla dolu olsun və onlardan hər zaman gözəl enerji alaq. Necə ki, hal-hazırda elə şəfalı həyatı izləyərək bizdən gözəl bir enerji alırsınız. Elə bu gözəl enerjini də mən istəyirəm Şöylə xanımın gözəl ifasıyla verişimizə başlayaq və bu gözəl enerjini sizə ötürək. Buyurun Şöylə xanım. Dünya bir möcüzədir, həyat sənlə güzəldir, sevgi bəxşi sevindir, gülə-gülə gəldindir. Qəlbim eşqdən alovlanar, məhəbbətin canım alar, fikrim ruhum səndə qalar, gəl sevgilim yarım əlim. Qəlbim eşqdən alovlanar, məhəbbətin canım alar, fikrim ruhum səndə qalar, gəl sevgilim yarım əlim. Ayrılığın çox ağırdı, qəlbimə qübar salıbdı, ürəyim səndə qalıbdı, gəl sevgilim yarım əlim. Ayrılığın çox ağırdı,
Qəlbimin sözümü dinlə, mənə çox xoşdur səninlə. Gəl sevgilim yarım mənim, ömür ötsün səadətlə. Qəlbimin sözümü dinlə, mənə çox xoşdur səninlə. Gəl sevgilim yarım mənim. Ayrılığın çox ağırdı, qəlbimə qübar salıbdı. Ürəyim səndə qalıbdı, gəl sevgilim yarım mənim. Ayrılığın çox ağırdı, qəlbimə qübar salıbdı. Ürəyim səndə qalıbdı, gəl sevgilim gəl. Dünya bir möcüzədir, həyat sənlə gözəldir. Sevgi bəxş et, sevindir, gülə gülə gəldindir. Dünya bir möcüzədir, həyat sənlə gözəldir. Sevgi bəxş et, sevindir, al ürəyim sənindir. Dünya bir möcüzədir, həyat sənlə gözəldir. Sevgi bəxş et, sevindir, al ürəyim sənindir. Dünya bir möcüzədir, həyat sənlə gözəldir. Sevgi bəxş et, sevindir, gülə gülə gəldindir. Dünya bir möcüzədir, həyat sənlə gözəldir. Sevgi bəxş et, sevindir, al ürəyim sənindir. Təşəkkür edirəm Şölə xanım. Həqiqətən çox möcüzəlidir. Hələ xüsusilə də bu gündə. Bu gün 8 mart günüdür. Odur ki, biz bu gün çoxlu möcüzələr gözləyirik. Təşəkkür edirəm. Doğrudan da Şölə xanım çox gözəl bir ifası var. Gözəl bir enerji ilə Təşəkkür, sağ olun. artıq şəfalı həyat başladı. Və istəyirəm elə gəlin elə əsas məqama keçək. Bugün bizim qonağımız var. Mən istəyirəm birinci növbədə bir-iki kəlmə deyim. Bugün qonağımız xüsusi qonağımızdır. Məhz belə deyək, Qazaxıstandan gəlib bugün studiyamızın qonağı Maksim Turxanovdur, bəli mi? Turxanov, bəli. Maksim bəy Turxanov Qazaxıstandan bizim verilişimizə qonaq buyurub. Xoş gəlmisiniz Maksim bəy. Salamünaleyküm. Ay maşallah, görürsünüz Azərbaycan dilində artıq öyrətdik. Necəsiz? Yaxşı, sağ ol. Ay maşallah, təşəkkür edirəm ki, bugün gəldiniz, o dəyərli vaxtınızı sərf etdiniz. Maksim bəy, siz bu şirkətdə artıq neçə illərdir çalışırsınız və bu şirkətin özəlliyi, təbii ki, Rafiq bəylə biz bunu müzakirə eləyəcəyik. Azərbaycanda dəfələrlə olmusunuz. Azərbaycan haqqında təəssüratınız necədir? Mən Azərbaycanı çox sevirəm. Ay maşallah, maşallah. Artıq bugün Qazaxıstandan gələn qonağımız Azərbaycanı çox sevirəm dedi və bugün görürsünüz ki, Şəfalı Həyat verilişimizin qonağısınız, elə Rafiq bəylə bərabər. Bugün 8 mart bayramıdır və bütün xanımlara buradan bir şirkətin rəsmi nümayəndəsi olaraq nə deyərdiniz? Xanımlar, təbrik edirəm. Ay maşallah. Şəfalı həyat arzu edirəm. Ay maşallah, təşəkkür edirəm Maksim bəy. Görün, Qazaxıstandan gələn qonağımız artıq bütün xanımları təbrik etdi və hər bir bizə şəfalı həyat arzu etdi. Və indi isə istəyirəm bizim mövzularımıza. Çünki bugünkü gün xanımlarımıza həsr olunub. Bütün xanımlar düşünürəm ki, hər zaman xoşbəxt olmaq istəyirlər, enerji dolu olmaq istəyirlər, sağlam olmaq istəyirlər, sağlam evlad həyata gətirmək istəyirlər ki, ailələr də sağlam olsun. Elə bununla bağlı bugün studiyamızın qonağı Azərbaycanda çox tanınmış mama cərrah, ginekoloq Pərvin xanım Mükəlzadə bugün studiyamızın qonağıdır. Pərvin xanım, təşəkkür edirəm ki, bugün o dəyərli vaxtınızda gəldiniz. Hətta onu da vurğulayacağım ki, bu yaxınlardan bizim məkanımızda tədbir keçirildi məhz xanımlar üçün. Bir neçə dəqiqədən sonra o süjetləri də verəcək. Orada Pərvin xanım öz faydalı məsləhətlərindən bütün xanımlara belə deyək də şəfalandırdı, sağlam həyat arzu etdi. Pərvin xanım, elə sizdən başlamaq istəyirəm. Qız evladı olan, yeniyetmə yaşında olan ana nəyə diqqət etməlidir evladınla bağlı, nəyə məsləhət görməlidir, ən önəmli bu mərhələdə nələrdir? Hamımızı bir də xoş gördük, bir də təşəkkür edirəm bu verilişə görə. Məhz bugün, çünki qadın bildiyimiz kimi böyük bir qüvvədir. Hər bir ailənin dayağı, başçısı kişi olsa da, dayağı həmişə qadındır. Və qadının, sağlam qadın kişini xoşbəxt edə bilər, sağlam qadın sağlam ana ola bilər, amma sağlam qadın ailənin başçısı ola bilər. Hər sağlam qadın yeniyetmə dövründən, uşaqlıq dövründən başlayır. Çünki qadının sağlamlığı məhz həmən yeniyetmə dövründən qorunmalıdır.
Hər bir qadının, qız uşağının sağlamlığı da 2 mərhələdir. Birincisi hormonal balansdır, ikincisi də gigiyena, təmizlik, flora aid sağlamlıqdır. Hormonal balans bildiyimiz kimi 12-13 yaşında formalaşır və o anda da biz analara həmişə diqqətli olmağa çağırırıq ki, onların menstrual sikli uyğun olsun, tüklənməsi yaşa uyğun olsun, piylənməsi, hamısı bunlar göstəricidir. Bunları biz analara bildiririk ki, bu işlərə fikir verirsiniz. Hətta tərinin iyini belə hormonal dəyişikliklik haqqında xəbər verə bilər. Üzünün tüklənməsi, üzündə səpgilər. Bunlara analar fikir verməlidir. İkinci mərhələ gedir gigiyena. Gigiyena qız uşağı doğulan gündən başlamalıdır. Hətta o körpəyə bağladığımız bezin növündən, neçə saatdan bir dəyişilməsindən, necə o körpəyə qulluq etməsindən asılıdır ki, onun bədəninin mikroflorası necə formalaşır. Yəni yeni yetmə dövründən öncə artıq əgər qız evladımız varsa, Bəli. biz onu doğularkən Doğularkən onu fikir bezlərə verməli. diqqət etməliyik. Bezlərə diqqət et, gigiyenasına necə uşaq yuyunmalıdır. Bəzi bütün ədəbiyyat ona yazır, düzgün su axarının belə düzgün olmasa, artıq bağırsaq çöpünün vaginal flora qarışması da bir xəstəliyə səbəb ola bilər. Bir o, bir də ki, hər zaman bağırsağın mikroflorası. Yəni körpə yaşına uşaq necə qidalanırsa, onun bağırsağında dizbakterioz var ya yox, onun bağırsağında qurd deyirik də, yəni var, parazitlər var ya yox, ondan asılıdır ki, o qızın vaginal florası necə formalaşır. Və yeniyetmə dövrünə gələndə artıq o vaginal florada ona o göbələk də, lora dilinə deyirəm də, qadınlarımız başa düşsün, göbələk də yaradır, qaşınma da, bir narahatçılıq da yaradır. Burada da biz yeniyetmə dövründə qızlarımızı tərbiyə eləməliyik. Düzgün özvə qulluq, düzgün yuyunma, düzgün bezlərin seçimi hətta. Çünki çox vaxt qızlar indi bilirsiniz, alt geyimin düz seçməyəndə, sintetik material olanda allergiya verir, reaksiyalar verir. Görsən gəlirlər qız uşağı da müsəbkilərlə, çox böyük narahatçılıqlarla. Eyni də görsən allergik bezlər çox olur, onlara da allergik reaksiya verilir. Hətta bir dəfə bizdə olmuşdu ki, 13 yaşında qız böyük bir orada yaralarla gəlmişdi. Nə olar burada? Görürsən ki, burada eyni anda həm bağırsaq qurtları da var, həm də ki, bezin ona düşmür. Sadəcə bezin dəyişməsi ilə biz onun problemin həll elədik. Deməli, gigiyena çox önəmlidir. Çox önəmlidir, əlbəttə ki. Elə bununla bağlı mən istəyirəm bugün rəsmi nümayəndə Rafiq bəy Ləzgiyevə sual verim və sizin də şirkətimizin özəlliklərini istəyirəm danışasınız, elə siz istəyirəm danışasınız. Çünki bundan öncə görsə çox gözəl vurğuladı ki, Pərvin xanım, bezlərin düzgün seçimi artıq gigiyenanın 60-70% həll eləməsidir. Bəli, Pərvin xanım, çox sağ olun. Yəni, həqiqətən də bu şəkildə TV kanallarda mən də eşitməmişdim. Bu belə açıq şəkildə bezlərin əks təsirlərindən danışan daha doğrusu bir həkimlər bizim ehtiyacımız var buna. Çünki biz istehsalçı olaraq, biz bunu istehsal edən tərəf olaraq biz zaten bunların o əks tərəflərini mümkün qədər maksimum çatdırmağa çalışırıq. Amma təəssüflər olsun ki, indi bizim bütün auditoriyaya çatmaq kimi bir imkanımız olmadığı üçün belə bəzən TV proqramlara çıxdığımız müddətcə çatdıra bilir. Amma həkimlərin burada rolu bir nömrədə çox önəmlidir ki, nə qədər çox həkimlər düzgün məlumat versə, o qədər insanlar daha çox maariflənmiş olarlar. Söhbət bezlərdən gedən ki, əlbəttə ki, bezlər bizim həyatımızda artıq necə deyim, dəyişilməz bir rol oynayır. Ta doğulanandan böyüyənə qədər, sonra qadınlar da ki, özəlliklə qız uşaqlar artıq yeniyetmə çağından ta 50 yaşlarına qədər mütəmadi olaraq bezdən istifadə edir. Əlbəttə ki, burada keyfiyyətli bezin üstünlüyü çox-çox önəmlidir. Keyfiyyətli bez nə deməkdir? Yəni, gəlin ilk öncə bundan başlayaq. Biz bilirik ki, bütün bezlərin tərkibində kimyəvi maddələr var. Yəni, bu bir gerçəkdir. Amma bu kimyəvi maddələr, istifadə olunan kimyəvi maddələr nə dərəcədə insan dərisinə zərər vericidir, o pH dəyəri yerindədirmi, nəfəs alandırmı, antibakteriyaldırmı, natural xam maddədən istifadə olunubmu, məsələn, pambıq tərkiblidirmi? Bunların hamısında diqqət eləmək lazımdır ki, seçim olarkən. Çünki təəssüflər olsun ki, biz indiki vaxtda biraz insanlar daha çox belə qiymətə bəzən önəm verirlər ki, yəni qiymət uyğundursa, yəni bezdir onsuz da eyni funksiyadır, amma elə deyil. Qadından qadınlara da çox fərq var. Hər bir qadının dərisi eyni deyil. Hər bir qadın eyni tərkibli bezi eyni şəkildə qəbul edə bilməz. Bir qadın üçün bir bez əgər çox ideal ola bilər, amma başqa bir qadında eyni bezlər fərqli bir fəsadlar yarada bilir. Bunları da nəzərə almaq lazımdır. Bunların hamısını detallı şəkildə öyrənmədən, yəni hər hansı bir bezdən istifadə etmək əlbəttə ki, gələcəkdə çox böyük fəsadları var. Eyni zamanda bəzən
Hətta belə bir mif dolaşır bizim qadınlar arasında. Bez nə qədər böyük olarsa, nə qədər çox tutum qabiliyyəti olarsa, o qədər yaxşıdır deyə düşünürlər. Amma əslində bunun da bir çox fəsadları var. Bunu bəlkə Pərvin xanım da doğrulayar ki, çünki o bezin ola bilər ki, hopdurma qabiliyyəti çoxdur. Amma əslində belə bir şey var ki, bezlər nə qədər vaxtında yəni dəyişilməsə, yəni necə ki hər şeyin bir istifadə qaydası var, bezlər də o şəkildə istifadə qaydası var. Bunu dəqiq bilmədən, vaxtında dəyişmədən orada o parnik effekti burada da yaranır. Necə ki biz uşaq bezi haqqında danışanda bunu demişdik və o mayenin tərkibində olan bakteriyalar bu səfər əks təsir olaraq insanın orqanizminə geri qayıdır, yəni qadın orqanizminə geri qayıdır. Buradan da bir sürü fəsadları var. Ən başlıcası fəsadlardan biri də ki, əlbəttə ki, qadınlardakı sonsuzluq, qadın xəstəlikləri. Pərvin xanım, elə bax bu mərhələdən istəyirəm toxunum ki, necə gigiyenik bezlər sonsuzluğa təsir edə bilər? İlk öncə demək istəyirəm ki, bax deyirsiniz müalicəyə uğurlu keçir. Hər bir müalicənin uğurlu olması üçün o xəstəliyin lap kökünü bilmək lazımdır. Onu bilərsiniz, nədən əmələ gəlir, nədən qaynaqlanır, o zaman da sanki arxaya çevirib o xəstəliyi tam yox edə bilərsiniz. Hansı bezlər, yəni bezlərin nə özəlliyi olur ki, məhz yarada bilər və nə özəlliyi olmalıdır ki, yaratmasın? Əsas məsələ bez üçün hava buraxması. Yəni bayaq Rafiq müəllim düzgün dedi, parnik effekti olarsa, anaerob mühit olarsa, yəni oksigensiz, orada bakteriyalar daha tez inkişaf eləyər. Əgər onun arxasında sintetik bir hissəsi varsa, o hava buraxmırsa və isti yerdə orada qanmı ya ifrazatmı daxil olursa və orada 3-4 saatdan çox qalırsa, artıq orada bakteriyalar böyümə olur. Çünki biz də tövsiyə verəndə deyirik ki, 3 saatdan bir bez mütləq şəklində dəyişilməlidir. Əgər daha çox ifrazat olursa, daha tez. Amma ən geci 3 saatı ötməməlidir. Havasız həmən o parnik effekti verir və orada bakteriyalar sürətlə artır. Və bu da gələcəkdə sonsuzluğa gətirib çıxarda bilər. İndi o haqda danışacağım sizə. Nə yolla gəlir? Çünki belə deyəndə pasientlər deyir ki, bu sadəcə reklamdır. Biz istəmirik. Biz istəyirik ki, insanlar başa düşsün. Niyə məhz biz professional o markanı seçirik, tövsiyə edirik? Çünki birinci təbii materiallardan da ikinci hava buraxır. Çünki hər zaman biz pasientlərə deyirik ki, mütləq havalanma olmalıdır. Anaerob infeksiya böyüməsin. İkinci məsələ, o flora orada qalırsa, daimən günbəgün vaginal floraya sirayət edir və artıq uşaqlıq yolunda bir patoloji flora əmələ gəlir. Hər şey də ondan başlayır. Çünki hətta son tədqiqatlar göstərir ki, flora mühit düzgün olmazsa onkoloji xəstəliyə qədər gətirə bilər. Bu qədər. Çünki Gördünüz? Bu qədər. Pozulma, həmən o mitoz dediyimiz mutasiya verir. Hüceyrə bölünən yerdə mutasiya olur, orada da bütün problemlər yaranır. Amma sırf sonsuzluğa aid necə olur? Bu flora orada pH-ı dəyişirsə, bakterial infeksiya orada daha sürətlə inkişaf eləyir və nə olur? Bizim ureoplazma kimi, xlamidiya kimi infeksiyalarımız var, hansı ki, flora nə qədər pH-ı pozğundur, o da daha aktivdir. Və uşaqlıq yolundan daxil olur, uşaqlıq daxilinə, uşaqlıq borusunu bağlaya bilir. Və olur boru sonsuzluğu, yəni borunun keçiriciliyin pozur. Bəli. Çünki orada bitişmələr əmələ gəlir. Boru nazik bir orqandır. Bir dənə, iki dənə bitişmə selik topasa bununla da bitdi. Əziz xanımlar, eşitdiniz. Yəqin ki, hər birimizə bu maraqlı oldu. Çünki əsas da valideynlərə, yeniyetmə dövründə məhz məsuliyyət biz valideynlərin üzərinə düşür. Əsasən də qız evladı olan analar. Çünki əgər bu mərhələdə biz ona diqqət etməsək, sonra böyük bir fəlakətlərə gətirib çıxardır və onda da artıq, belə deyək də, nə bir həkim, nə belə bir marka, nə də bir bez bizə kömək etmir. Ona görə düzgün seçmək lazımdır. Rafiq bəy, mən istəyərdim elə sizə də söz verim. Siz bir şirkət rəhbəri olaraq nə deyə bilərsiniz və yeniyetmə qızlarımız üçün hansısa bir xüsusi fərdi bezlər varmı, yoxsa necə? Amma bir məqamda mən əlavə eləmək istəyirəm Pərvin xanım dediyindən şeyə. Məncə bunu Pərvin xanım kimi həkimlər dilə gətirsə daha yaxşı olar. Bizim qadınlar daha çox tutumlu bezlərə önəm verirlər. Yəni onlarda bir növ elə bil bu necə deyim, əminlik hissi verir ki, yəni bez böyükdürsə, hopdurması çoxdursa daha uzun müddət qala bilər və heç bir şəkildə sızdırma etməz.
Yalnız burada sizin çox dolu vurguladınız ki, yəni bez ola bilsin ki, çox saxlaya bilər, çox hopdura bilər. Amma bu bir növ insanlarda əminlik və rahatlıq yaradığınız zaman nə olur? Bezi gec-gec dəyişməyə başlayırlar. Bez gec dəyişəndə sizin bütün vurguladığınız o xəstəliklərin hamısının bir növ şey olur da, qaynaq olur bunların hamısı. Yəni bunu da biz düzdür seminarlarda, həm farmasevtlərlə görüşəndə də bunu bildiririk. Bizim kimi şirkətlər, qlobal şirkətlər məcburdur Ümumdünya Səhiyyə Təşkilatının verdiyi tələblərə uyğun olaraq bir şey istehsal eləmək. Yəni ola bilsin ki, hansısa bir bez əlbəttə ki, o qədər çox hopdurmaz onu kimi, onun çünki o bezin hopdurma bir tələbi var. Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən. Ona uyğun, o standarta uyğun biz onu məcburuq eləməyə. Bunlara zəhmət olmasa, yəni sizin kimi həkimlər vurğudun ki, qadınlar aldanmasınlar. Rafiq bəy, dərin təşəkkürümü bildirən faydalı məsləhətlərinizə görə və Pərvin xanıma da çox minnətdaram ki, belə ətraflı məlumat verdiniz. İndi isə təbii ki, sağlamlıq hardan başlayır? Yenə də qidalamadan başlayır və Ramazan ayı boyunca bizim Şəfalı Həyat Coffee and Healthy Foodda mütəmadi iftar süfrəmiz, iftar menümüz mövcud. Görürsünüz ki, burada hər bir çeşid daxildir. Mənim əzizlərim, cəmi 19 manata bizim dadlı, şəfalı iftar menümüz mövcuddur. Ünvanımız isə Nizami küçəsi 221C Şəfalı Həyat Coffee and Healthy Foodda görüşmək ümidi ilə. İndi isə keçirik reklamlara. Reklamlardan sonra mövzumuzu davam edəcəyik. Şəfalı Həyat Coffee and Healthy Food'un baş sponsorluğu, Huggies uşaq bezlərinin xüsusi sponsorluğu, Kotex qadın bezlərinin sponsorluğu ilə davam edir. Sağlam qidalanma hardadır? Təbii ki, Şəfalı Həyat Coffee and Healthy Food'da. Hər ay burada gözəl xanımlarla bərabər həm seminarlar keçiririk, həm maarifləndirici məlumatlar veririk və təbii ki, sağlam qidalanırıq. Sizi də dəvət edirəm, bizim məkanımıza gələsiniz. Şəfalı Həyat verilişinin xüsusi sponsoru Huggies uşaq bezləridir. Huggies bezləri uşağımızın həssas dərisi üçün nəzərdə tutulub. Onun tərkibində olan təbii pambıq lifləri isə tam qıcıqlanmadan qoruyur. Tərkibində heç bir kimyəvi vasitə yoxdur. Xlor, paraben, ətir verici maddələr olmadığına görə tam təbii tərkibə malikdir. Bezlər çox nazik olmasına baxmayaraq 99% mayyəni özünə hopdurur, 12 saat istər gecə, istər gündüz tam quruluğu təmin edir. Huggies Panda bezləri tam təbii və komfortlu materiallardan təqdim olunur. Bu da dərisi həssas olan körpələrimiz üçün ana qayğısı kimi diqqətlidir. Şəfalı Həyat verilişimizin sponsoru Kotex qadın bezləridir. Əziz xanımlar, siz də sağlamlığınızı təmin etmək istəyirsinizsə, Kotex qadın bezlərinə müraciət edə bilərsiniz. Kotex qadın bezlərin özəlliyi ondan irəli gəlir ki, tərkibində olan maddə hitazan tam antibakterial effekt verir və 99% bakteriyaları məhv edir. Bu da bizim sağlamlığımızı təmin edir. Kotex qadın bezlərinin tərkibində heç bir kimyəvi vasitə yoxdur. Kotex qadın bezlərinin özəlliyi ondan irəli gəlir ki, tərkibində olan hitazan maddəsi məhz antibakterial təsirə malikdir. Bu da birbaşa 99% bakteriyaları məhv edir və bizim sağlamlığımızı tam təmin edir. Əziz xanımlar, hər gün özünüzü rahat, komfortlu, xoşbəxt hiss etmək istəyirsinizsə, o zaman Kotex qadın bezlərindən istifadə edin. Dağlar duman olanda, qapını
gözümüzdə Ahım gələr o həsrətdir ölüb göz üstə Məndən ruhumu istə, mən deyim gözüm istə Tək bir dilək dilərdim, səni bir də görərdim Sən canımı istəsən, ruhumu da verərdim Ahım gələr o həsrətdir ölüb göz üstə Məndən ruhumu istə, mən deyim gözüm istə Tək bir dilək dilərdim, səni tez-tez görərdim Bir gözümü istəsən, o birindən verərdim İzin var astanamda, dolan gəl ay batanda Məndən könlümü istə, mən deyim gözüm istə İzin var astanamda, dolan gəl ay batanda Məndən könlümü istə, mən deyim gözüm istə Ahım gələn o həsrətdir, ölüb göz üstə Məndən ruhumu istə, mən deyim gözüm istə Tək bir dilək dilərdim, səni bir də görərdim Sən canımı istəsən, ruhumu da verərdim Ahım gələr o həsrətdir, ölüb göz üstə Məndən ruhumu istə, mən deyim gözüm istə Tək bir dilək dilərdim, səni tez-tez görərdim Bir gözümü istəsən, o birindən verərdim Başım qoy sinəm üstə, lay lay deyim o həstə Sən ürəyimi dinlə, şirin yuxu içində Başım qoy sinəm üstə, lay lay deyim o həstə Sən ürəyimi dinlə, şirin yuxu içində Ahım gələr o həsrətdir, ölüb göz üstə Məndən ruhumu istə, mən deyim gözüm istə Tək bir dilək dilərdim, səni bir də görərdim Sən canımı istəsən, ruhumu da verərdim Ahım gələr o həsrətdir, ölüb göz üstə Məndən ruhumu istə, mən deyim gözüm istə Tək bir dilək dilərdim, səni tez-tez görərdim Bir gözümü istəsən, o birindən verərdim Ay maşallah, maşallah. Təşəkkür edirəm. Çox gözəl. Görürsünüz ki, verilişimizin o qədər belə gözəl axıcılığı var, o qədər bir gözəl enerjisi var və hər zaman olduğu kimi Şəfalı Həyat siz üçün çalışır və başda da təbii ki, bütün bizim komandamızla bərabər elə mən sizin həkim diyetoloq Şafa Yadigarova hər zaman siz üçün faydalı olmağa çalışıram. Elə ona görə də mütəmadi bizim verilişimizdə peşəkarlar, işlərinin peşəkarları. Bizdə demək olar ki, mütəmadi şəkildə hər ildə bir dəfə nəsə yeni mütləq bir innovativ bir məhsul ortaya çıxır. Bu istəyir gecəlik bezlərdə olsun, istəyir günlük bezlərdə olsun, istəyir gündəlik bezlərdə olsun, tampon çeşidlərində olsun, hamısında bunlar var. Amma ən önəmli özəlliklərdən biri də odur ki, bizim bezlərin orta qismində fast absorb deyə bir yeni texnologiya var, hansı ki, anında hopdurma qabiliyyəti. Yəni anında hopdurur və hopdurduğu mayeni də istifadə olunan absorbenlərin hesabına içində saxlayır və kəsinliklə orası quru qalır. Heç bir şəkildə dəri heç bir maye ilə təmasda olmur. Əlbəttə ki, burada bir çox önəmli mövzu var ki, və az öncə də biz bunun müzakirəsini apardıq ki, vaxtında dəyişdirmək önəmlidir. Yəni burada nə bezin çox udmasına və ya böyüklüyünə, genişliyinə arxayın olub uzun müddət saxlamaq düzgün deyil. Hər nə qədər də yeni texnologiyalardan, fərqli texnologiyadan istifadə olunsa da mütləq vaxtında dəyişmək önəmlidir. Amma bundan paralel olaraq bizim bezlərdə antibakteriyallıq özəlliyi var. Bakteriyaların 99% özündə saxlaya bilir. Bu çox önəmli bir məqamdır və bir digər özəlliyi də ki, 100% üst qatıb
pambıqdan hazırlanır. Yəni bu da ən önəmli necə deyim, məqamlardan biridir ki, bezlərin önəmi nə dərəcədə vacibdir və qadınlardakı o səpkiyə, qızartıya, onların hamısının bir qarşısını alır. Quru qalması. Çünki bayaq biz dedik ki, hava buraxmır, amma məhz quru qalması çox vacibdir. Nə mühit olarsa, ilk növbədə orada bakteriyalar, xüsusilə də kandida tipli bakteriyalar aktiv böyüməyə başlayır. Ona görə quru qalması önəmlidir. İkinci antibakterial məqamı, üçüncü də hava buraxması, yəni pambıq olması. Üçü bir arada, yəni bunlar gigiyena üçün vacib məqamlardan biridir. Rafiq bəy, bu bezlər hansısa beynəlxalq dermatoloji testlərdən keçibmi, hansısa bir dermatoloji kliniki tədqiqatdan keçiribmi və nəticələri necə olubdur? Əlbəttə ki, bizim bütün bezlər demək olar ki, sertifikatlaşdırılıb. Bütün bezlər, yəni Azərbaycana gətirdiyimizdə bütün bezlərin hamısının sertifikatları var. Yəni sertifikatsız heç bir məhsul gətirmirik. Lazım olduğu vaxt, yəni bunu onsuz da bizim aktaya da təqdim olunur bunların hamısı. Mütləq gələndə onsuz da o sertifikatlar təqdim olunub təsdiqlənməmiş satışa çıxartmaq mümkün belə deyil. Onun üçün bu kimi beynəlxalq brendlərin arxasında əlbəttə ki, böyük necə deyim, həm sertifikat durur, həm brendin özünün adı durur. Çünki hər hansı bir minimal bir şey olsa belə o brendin özünə belə xəlal gətirə bilər. O da ki, belə böyük şirkət, qlobal şirkətin heç birinə lazım deyil bu, əminəm ki. Onun üçün də bu tərəfindən arxayın ola bilərlər. Həm də bütün sertifikatların hamısı internetdə çatandır. Yəni əlbəttə ki. Elə yeri gəlmişkən mənə mütəmadi suallarla müraciət edirsiniz. Elə istəyirəm bu sualı elə mən də cavablandırım və bizim qonağımız da Pərvin xanım, mama ginekoloq da cavablandırsın. Yeni yetmələrdə kilo problemi nə ilə fəsadlaşa bilər? Yəni onun sonunda ən böyük fəsadı nədir? İstəyirəm Pərvin xanım cavablandırsın bir ginekoloq kimi və ondan sonra da mən cavablandırım. Pərvin xanım, yeni yetmə qızlarımızda kilo probleminin hal-hazırda həddən artıq siz də çox üzləşirsiniz, mən də. Peşəkar həkim ginekoloqlar deyirlər ki, kilo verməlisən. Amma digərləri hormonal terapiya və s. iynələr, dərmanlar yeni yetmələrə təyin edirlər. Bu da biraz da kilosuna artmağa təsir göstərir. Amma mən bir neçə mənim pasiyentim olub, siz hətta mənə yönəldibsiz, kilo problemi olub və deyibsiz birinci növbədə pəhriz, sonra mənim müalicəm. Pəhriz, həyat tərzi. Niyə buna bu qədər önəm veririk? Burada söhbət estetikadan deyil, gözəllikdən deyil. Bizim işimiz qadının hormonal problemidir. Çünki bildiyiniz kimi, siz məndən də yaxşı bilirsiniz, çəki artarsa, çəki artmanın bir nömrə səbəbi insulin dirəncidir. Əksər indiki cavanlarda biz insulin dirənci problemi görürük və insulin dirənci nədir? Qanda insulin yüksəkdir, yalnız o şəkəri parçalamaya onun gücü çatmır. Çünki toxumalar insulini dirəncdir, görmür insulini və o insulin artır. Bir zamanda o qədər insulin hüceyrənin yorulması gedir ki, artıq şəkərli diabetə gətirə bilər illər sonra. Amma bugün neyinir? İnsulinlə testosteron, kişi hormonunun kimyasal formulası çox yaxındır və o insulinin artığı qadın bədəninə sanki kişi hormonu kimi təsir edir. Ona görə qızlar gəlir, biz yoxlayırıq, kişi hormonu normaldır, amma insulin dirənci yüksəkdir və bu qızda nə görürük? Tüklənmə, üzündə səpkilər, kürəyində səpkilər, saçının yağlı olması, bütün kişi androgen şikayətlərini bizə göstərir. O qadınlar biz mütləq arıqlamaq, mütləq insulin direncini aşağı endirmək, o zaman onların yumurtalığın fəaliyyəti, aybaşı pozulması, hətta sonsuzluğun belə problemi həll olunur. Çox qadınlar var ki, o çəkisi gedəndə yumurtalığı normal fəaliyyətə başlayır, sikli də bərpa olur. İkinci problem burada nədir? İndi müasir dövrdə daha çox bizim anoreksiya problemimiz var. Qızların əksinə çox arıq olması. O da bir bəladır son illərdə. Çünki o qızlar əksinə yemirlər, qətiyyən yağ qəbul eləmirlər. Bildiyimiz kimi bütün cinsal hormonlar yağda həll olunandır, steroidlar. Bəli, xolesterin olmadıqda bu hormonlar da sintez olunmur. Sintez olunmur. Ona görə biz məsləhət veririk ki, mütləq hər səhər yağ bir tikə 20 qram, 30 qram kərə yağı olmalıdır. Kərə yağı olmalıdır ki, o hormonlar olsun. Çünki biz də bunu başa salırıq qadın. Çünki uşaq, yeniyetmə, cavan qız gələndə yanında sən onu sadəcə diyeta bu dərman belə eləməlisən, o heç vaxt onu eləmir. Amma sən ona başa salanda ki, ay qızım, sənin bax bu problemin ondandır ki, sənin dəraltı piyin yoxdur. Dəraltı piy təbəqəsində estrogenlər toplaşır və bu yoxdur. Ona görə sənin görüntün də istədiyin kimi deyir, ona görə də aybaşı olmursan, ona görə də cinsi bir böyümən də yoxdur. Onlar həvəslə o dərmanları, çalışır dərmanlar az, düzgün həyat
həyat tərzi. Çünki yeniyetmə də bədəni formalaşır. Ona görə hormonal dərmanlardan hər zaman uzaq oluruq. Sadəcə düzgün başa salma bilmək. Həkim özü bilməlidir ki, nədir səbəbi. Onu pasiyentə çatdırsa, o pasiyent həvəslə eləyir. Ona görə də həmişə nəticəsi olur. Şərifə xanım, təşəkkür edirəm. O qədər gözəl, ətraflı danışırsınız ki, inanın ki, sözünüzü kəsməyə belə qıymıram. Və bu yaxınlardan bizim Şəfalı Həyat Coffee and Health Food məkanımızda çox gözəl bir möhtəşəm tədbir keçirildi və hər zaman mən deyirəm ki, bizim tədbirlərimiz məhz qadınlara həsr olunur. Biz hər zaman qadınlara sağlam həyat nə olduğudur, şəfalı həyat nədir, onu təbliğ edirik. Elə təbii ki, mənim də ən böyük missiyalarımdan da biri sizi şəfalandırmaqdır. Elə bu yaxınlardan olan tədbirimizdə elə Pərvin xanım da gözəl iştirak ilə, gözəl seminarla iştirak edib və Rafiq bəy də iştirak elədi. İndi isə istəyirəm süjetimizi sizinlə paylaşaq. Hər bir bizi salamlayıram və bugün Şəfalı Həyat Coffee and Health Foodumuzda gözəl xanımlar üçün bir tədbirimiz var və bu tədbirdə müxtəlif xanımlar, müxtəlif iş xanımları və hər birinə biz burada şəfalı məsləhətlərimiz olacaq. Hər birinizə dəvət edirik bizim məkanımıza və bugünkü toplantımızın əsas məqsədi odur ki, xanımlara sağlam və doğru nədir onlar haqqında danışaq. Xoş gördük, hamınızı salamlayıram. Birinci demək istəyirəm ki, qadın sağlamlığı düzgün gigiyenadan başlayır. Bildiyimiz kimi müasir təbabət birinci sağlamlığı qoruyur, ondan sonra müalicə edir və qorumaq üçün biz düzgün gigiyenik vasitələr seçməliyik. Bildiyiniz kimi Kotex şirkəti artıq dünyada, hətta bunun bir qısa bir tarixini məlumat vermək istəyirəm. Dünyada ilk dəfə qadın bez istehsalçısı Kotex Kimberly Clark şirkətidir. Kotex brendindən 1920-ci ildə ilk dəfə qadın bezi istehsal edib. Yəni tarixi çox qədimdir. Artıq 100 ildən çox tarixi var. Eyni zamanda bütün istehsalat proseslərində indiki biz qadınların bütün ehtiyaclarını nəzərə alaraq istehsal edirik və doğru vurguladınız ki, yeniliklər çoxdur. Ən önəmli yeniliklərimizdən biri də birincisi bizim Kotex natural bir çeşidimiz var. 100% pambıqdandır üst qatı. Heç bir şəkildə orada qatqı yoxdur, xlor yoxdur, kimyəvi maddədən istifadə olunmur. Bu da birbaşa qadınların dərilərinə təmasda olanda heç bir şəkildə əks təsir göstərmir. Eyni zamanda paralel olaraq bir də antibakteriyal bir çeşidimiz var. Bu da artıq demək olar ki, onun bir başqa alternatividir. Özəlliklə bakteriyalı olduğu vaxt bakteriyalar özündə 99% udub içərisində saxlamaq bir qabiliyyəti var. İkinci bir yeniliyimizdir. Bunlar mən əminəm ki, bazarda son deyil. Hələ bizim bu il ərzində daha da yeniliklərimiz olacaq. Çalışırıq ki, xanımlarla daxili harmoniyadan artıq ali səviyyə qalxaq. Hər xanım istənilən zirvəni fəth eləyə bilər. Amma mən sadəcə xanımlara həmişə bir şey deyirəm. Yüksəldikcə çalışın kimsə də yüksəldə biləsiniz. Çünki yüksəltməyə bacarmırsınızsa, yüksələ bilməyəsiniz. Yalnız o insanlar həyatda yüksələ bilir. Mən sizin hamınıza can sağlığı arzu eləyirəm. Arzu eləyirəm həmişə belə gözəl olasınız. Həmişə üzünüz gülsün. Süjetimizi izlədik, ümid edirəm ki, bəyəndiniz və hər bir bizi bizim ayda bir dəfə keçirilən belə bir qadın cəmiyyətimiz olan şəfalı həyatımıza dəvət edirəm. İndi isə istəyirəm sualımıza keçək. Yeniyetmələrdə kilo problemi nə ilə fəsadlaşa bilər? Bundan öncə biz vurguladıq ki, hormonal pozulma ola bilər, alimentar pozulma ola bilər, psixoloji pozulma olar və hətta onu da mən dəfələrlə öz praktikamda onu özləşirəm ki, yeniyetmə qızlarda kilo problemi olanda artıq onlar özlərinə qapanırlar. Özlərini gizlətməyə çalışırlar. Bu da doğrudan nəinki kilo ilə, eyni zamanda gələcək həyatına onlarda komplekslər yaradır, özünə güvənsizlik yaradır, özünə inamsızlıq yaradır və bu da onların gələcək həyatında birbaşa təsir göstərir. Ona görə əziz valideynlər, əgər ailəvizdə belə bir yeniyetmə evladınız varsa, gözləməyin və düşünməyin. İynələrdir, dərmanlardır, arıqladıcı vasitələrə qaçmayın. Əgər evladınızın gələcəyini fikirləşirsinizsə, o zaman birbaşa sağlam
sağlam qidalanmağa üstün verin. Çünki hər şey qidalanmadan başlayır. Necə ki vurğuladıq ki, hər şey bağırsaq florasından başlayır, elə də hər şey qidalanma ilə bərabər bağırsaq floramızla bağlıdır. Ona görə hər birinizə onu demək istəyirəm ki, sağlam həyat elə qidamızdan başlayır. Qidamız isə elə bugün, elə buradan, elə şəfalı həyatdan başlayır. Rafiq bəy, sonda əziz xanımlara deyəcəklərimiz nə var? Seçimlərini düzgün etsinlər. Çünki bütün bezlərdə həm yeni yetimə qızlar üçün ayrı seçim var, analar üçün ayrı seçim var, qadınlar üçün ayrı seçim var. Hər kəs ancaq düzgün seçim etsin. Keyfiyyətli məhsulları seçin. Maksim bəy, təşəkkür edirəm. Bugün Qazaxıstandan qonağımız gəldi və bizim peşəkar mama ginekoloqumuz Pərvin xanım Mikayılzadəyə sonda sözüm. Sizin əziz xanımlarımıza çağırışınız nədir? Özünü sevən qadın hər zaman öz sağlamlığını düşünür. Çünki bizim qadınlar geyimə fikir verirlər, bəzəyə fikir verirlər, amma əsas gözəllik məhz daxili gözəllikdir. Çünki o gözəllik dəriyə vurur, gözün işıltısına vurur və əsas da qadının psixoloji durumuna. Özünü sağlam hiss edərsə, onun cinsel sağlamlığı var, özü sağlam övlad dünyaya gətirər və əsas yanındakı bəyləri xoşbəxt edər. Ay, nə gözəl. Odur ki, mənim əzizlərim, siz də sağlamlığınızı elə bu məkandan, bu dəqiqədən siz də şəfalı həyatdan başlaya bilərsiniz. İndi isə sonda keçirik Şölə xanımın gözəl ifasına. Amma bugün, bu bir saat necə keçdi? Heç mən özüm onu duymadım. Qonaqlarımın o qədər maraqlı, o qədər səmimi söhbətləri oldu. Düşünürəm ki, hər birimiz hal-hazırda bizi izləyərkən doğrudan da sözün əsl mənasında şəfalanmaq nə olduğunu dərk elədiniz. Elə günü bugündən də həyatınızı şəfalandırmağa başladınız. Hər bir bizə buradan şəfalı həyat arzu edirəm. Bayramınız mübarək olsun. Hər bazar gün saat 2-də ARB kanalında Şəfalı Həyatı izləməkdə olun. Sağ olun, sağlıqla qalın. Görüş yeri tapma
Şəfalı Həyat Coffee and Healthy Food'un baş sponsorluğu, Huggies uşaq bezlərinin xüsusi sponsorluğu, Kotex qadın bezlərinin sponsorluğu ilə bitdi.